Herkese merhaba arkadaşlar, sizden Zoni ve bugünleri biz Türkiye'deyiz artık. Yaxşı, biz gizliyə qoymaq, Azərbaycan diline keçək. Deməli uşaqlar, yəqin ki Fərdin də videosunda görübsüz ki, biz ilk olaraq, yəni əgər o video baxmışsa, i butondan girib Fərdin də videosuna baxa bilərsiniz. Biz Türkiyə gələndə Radisson Blu otelində qalırdıq. O da çox baha idi, yəni bizə hələ endirim elədilər. Bir günü 2350 TL idi, neçə idi? 2350 TL idi Fərdin. 160 euro. 160. Hadi 160 euro, harca, yəni bizə endirim elədi. 180 euro idi, 160 endirdilər. 2350 TL biz ödəniş elədik. Deməli bu günləri biz türklərin gecə həyatını göstərəcəyik. Çünki Azərbaycanda gecə həyatı deyilən bir şey yoxdur. Uşaq saat 10, 9 olandan sonra yəni çöldə adam görmək olmur. Amma Türkiyədə çöldə adamlar doludur. Biz məsələn bu günləri İstanbuldayıq, amma İstanbulda demək olar türk yoxdur. Məsələn sən də görürsən red qı, yəni türk görünür. Burada daha çox ruslardır, ukraynlılardan, ərəblər, sonra başqa-başqa xarici insanlar. Və bu günlər sizə gecə həyatını göstərmək istəyirəm. Çünki mən bilirəm ki, sizlərə çox marağı gəlir. Nəysə, çox danışmayaq. Bu Fərdin papağıdır. Papağı taxın, çünki uşaqlar soyuqda evdir mən. Pis görsənəm papağını. Yox, normaldır. Normaldır, xaroşa? Xaroşa. Okey, ışıq söndü, kimsə oradan keçir, deyəsən. Pəncərəmiz də açıqdır. Qoş, üzürlü say. Getdik də nəysə, geyinə üçü çıxaq. Arkadaşlar, demək burada nasıl oluyor onu sizə göstərim. Gəl bura, buraya gəl Ferid abi. Kardeş. Bu kart var yani. Yo, özümüzü gecə görmə Azərbaycan da aşağıda. Baxın uşaqlar, burada ışıq falan kartla damısı. Bunu çəkən kimi ışıqlar söndü. İndi isə çıxaq. Heç nəyimiz qalmadı bizim. Yox. Yox, sür çıxırıq. Otelimizin çıxışıdır. Yəni baxın bu kartla açılır falan. Yəni həqiqətən bu qiymətə dəyir. Mənə çox xoşum gəldi. Uşaqlar, deməli liftlə qalxaq. İndi isə sizə mənzərəsini göstərəcəm bu otelin. 6-cı mərtəbədən çox gözəl bir mənzərəsi var. Yəni Taksim meydanın o pişi görəcəyik, yəni belə deyim sizə. Bir dən buranı çək Fərid qardaş. Baxın, burası Taksim meydanıdır uşaqlar. İndi sizə çıxacam özümdə. Yəni çox super bir yerdir. Yəni mən çox xoşum gəldi həqiqətən. Gedək uşaq, düşək. Uşaqlar, bir də yaxamızı bağlayaq, çünki hava çox soyuqdur. Burada qar yağıcı da görsə, arada bir yəni qar tökülür. Hava oteldən yəni çıxan kimi taksi meydanında. Yəni bura taksi meydanı var axtarılır. Səs-küy də yəni, bax gecə həyatı budur da, səs gəlir yəqin ki. Burada papamız harbi ev yoxdur. Görsünlər yaraşı qulaqlarınız. Rahat sən hə burada, Caşı. Burada çox rahatam yəni. Olmuyor. Təsbirli qardaşımız, yəni bilməlidir də Azərbaycanlı olduğu demədən göstərdə, Azərbaycan hər yerdə. Bax, uşaqlar, yəni insanlar hər yerdə olur. Gəl bu tərəfə gələr. Ən yaxşı, çünki burada insanlar daha çox. Baxın bir dənə, saat neçədir? Saatı göstərin, baxın. Türk saatı ilə 23.05. Midya falan satırlar, yəni baxın, insanlar doludur həqiqətən. Yəni türk çox azdır, dəhşət azdır. Yəni daha çox turistlər falandır, ruslar, ukraynlılar, ərəblər. Yəni azərbaycanlılar da var. Dünən məsələn bir azərbaycanlı gördüm, Niva sürürdü. Nömrəsini deməyim, maşın nömrəsini. Baxın, tanıyırlar, baxın, onlar görürlər. Yəni belə gülürlər üzümə. Də bilmirəm nəyə gülür, gülürsə. Azərbaycanda olsaydı, yəni bu qırığını düşürdü də. Sən kimsən qardaş, video çəkirsən falan. Belə bir şeylər başa düşürsüz. Yəni gəlin. Kimlə mırtdaşaq neyini? Ha? Mırtdaşaq yoxsa yox? Sən bir dənə denən qardaşın eləsin də bilsən ki, bu oğlana qız qayıdır. Ha, yox, qız tutmaq olmaz. Etan ilizə də, brat. Mənə olar, brat, sənə olmaz. Sənə olar, mənə olmaz. Başa düşsün, mənə icazə yoxdur. Aha, bu oyunu, bu hamı öz kayfından da vəziyyət zordur. Farkda mısın, abi? Bir sən necə özdə, heç kimlə yaxınlaşıb deyə bilmir, yəni video çəkmə falan. Çünki bura çox var. Bir dənə buranı çək, ha. İndi isə gedək. Bayaqki yer haraydı? Bəlkə o tərəfə gedək, o çiğ köftəci olan əmir. Çox gözəl, ağzıma soxma. Çox gözəl uşaqlar çiğ köftə verir, yəni mən həqiqətən bəyəndim. Cəmi 11 TL-yə. 11 TL bizim pulda nə qədər eləyir? 1 manat falan, yəni 1 manata falan çiğ köftə yesən, lavaşın arasında dolu, içində kələm falan, yəni hər bir şey var. Gəl gedək o biri tərəfə. Baya bizim Arab qardaşlarımız. Arab kardeşler, get to. Coşkun Türkiye'de.
Kanka oldu bunu demeden geç. Coşkun bir tane buradan ver. Kanka hareketler elə lan. Selamünaleyküm. Köyde, köyde, köyde. Köyde selam edelim abi. Müsa o değil de yani. Движение надо, да, понимаешь? Bak, Eren göster. Eren ben ne diyeyim? Это не делай, да, брат? Coşkun, ben videom olsaydı bu değil, bir saniye. Yok, ben eliyem var, brat. Marisi bile salma kardeşim, eleme bunu. Videoya bakıl var. Bak, ben çiğin atır, bak. Bugün heç kimi vurmayacağım. Dövmək olmaz. Çünkü ola bilər çiğin edeyim. Məsələn, Azərbaycanda çiğin de o uğraş deyən qoyha qoy düşer. Oralar çəkmə. Mən baxdığım yerləri çəkmə. Çünkü başa düşdüm. İstəyirəm bir dənə Maraş dondurmasına baxaq ki, Azərbaycanda kim eləyirlər? Yoxsa bunlar elə də bacarıqlı deyil. Yəni bizə bəlkə profesionalları göndərir. Bir dondurma. Sadə olsun, karışmasın. Sadə olsun. Coşkunla mutlaşınlar. Güzel ya, bacanır. Bacanır. Şaka yaptım ya. Sağda olacak değil mi? Sağda olsun. Ketçapın el olsun mu üzerine? Ya geçer. Abi aşık mısın sen ya? Ya bacanır bu abi. Kaç TL vereceksin? Ödeme arkasına. Ödeme oraya. Bir tane Maraşlı. Kaç TL vereceksin? 50? 50 lira. Bir dondurma. Pahalı değil mi? Abi sana atılsın bana. Her sesi var. Neyi? Abi. 50 lira girdi bize. Merhaba Azerbaycan'a selamlar olsun kardeş. Değil kışta marojna sen lazımdı. Bak kışta marojna. Bak bizim abilerimiz çek onları kardeşlerimiz. Gerçekten çok çekme ya sizi bile sanmadım. Tinerdiz adamlar, atan var kardımız iki tane. Deşi deşi var. Bizde de var da ya dirijen ya. Tak tak. Önce sizden o iki tane vurdum sürü. Selam Azerbaycan. Ya ne sen nito oldu kardeşiz. Elimi atıp et. Sağ başa düştün dirijen ya. Tamam. Kışta marojna. Ceder. Ceder şeye. Abi neydi? Çiğ köfteci abimizin yanına. Çok güzel çiğ köfte verir yani. Ha yo öyle böyle yiyelim. Demeli o kardeşimiz de Naxçıvanlı sağ olsun. Yani tanıyorlar şu bizde burada. Çok geçen sana. Ha? Eylemedi, eylemedi. Niciye oydu, tako niciye oydu, pacağız. Nasıl kamil zihin bu kızlarla çekebilir mi? Hemen zihin. Hadi bak bırakın. Gelmiş obyekti vurma, kardeşi. Klient zat tapırı kamil. Gel mava koyma kava. Ne satır kava, neyimiz var satır? Aha. Aha. Tekede çiğ köftecimize. Bir de gömle var, ne yok, bakalım. Kur'an okuyor diyor ya, İbn-i Belan'ın şükür. Sağ ol, ver. Sağ ol. Sö, verdim, bak ona verdim, bak bölüşüm. Yok, verdim akı. Verdim akı. Ben vermiyorum. Verdim, valla verdim. Bilirim, ben 10 lira verdim, bak 1 lira verdim. Allah ne vurardı bari sen. Allah kazadan verir. Aha 10 lira adam. Şu. Yok ucu yok el eylemeyin. Olmaz bak. Buna söyle gelmesin. Aha bu da bak gitti bak. Ha bak 5 lira kal. Bunu yiyse ha. Bak bak bu. Bunu bunu. Ver hadi bir şey. Eyvallah eyvallah eyvallah. Şu şu ben yok. Ay yordum. Eylemem. Ha ben çıktım ha bak et. Bak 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 bak. Tak tak. Ha eyleme de size bırak. Bırak dedim lan. Ha bırak ki bak annen çağırıyor yapma. Yapma bunu.
Şah var burada tutuldum. Atıram elime tak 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 içine. Su da su. Yaxşı, yaxşı eləmə, yıxıldım. Bak görsən bunu al, bunu al. Bunu al. Bunu al. Al bunu. Al dondurma. Al. Dondurmayı al. 50 lira verdim ha buna. Allah'ın da olsun 50 lira verdim buna. Bak get sat 40 lira. Bak yapmayın da böyle yapmayın bak. Verdin yok yok. Ben 25 lira verdim. Yok yok ben gidiyorum bak. Böyle yaparsam problem yok. Problem yok. Yok kazan var. Yok kazan var. Gedeyle. Ya böyle çıkmak lazımdı. Alın var. Bayaktan koydular bana. Ya gede bizim... Ağraş diyen durduk ya 25 lira girdi içimize kardeş. Ya böyle hatta buralar. Ya Dvijenya haroş yapayım. Hayır. Ya böyle bir yerdi. Düzdü. Gecesi biraz apaslıdır. Saat 2'ye kimi vaxt var. Saat 2'den sonra şehir daha da tehlikeleşir. Ona göre de çalışın. 2'den sonra yani taksi meydanında olmayın. Biz saat 3'de çıkmıştık. Gördün özün kardeş. Mənim problem değil. Saat 6'ya kimi çöldü oldum. Yani kardeşiz bilirsiniz ki nəsə o deyil. El gedir belə. Düzdür. Belimde hiç ne olmur o heç. Gel bir tane gel abimiz. Sen yiyersen çiğ köftü. Ha. Sen avur ama ben yemeyeceğim. Selamun aleyküm. Beləsindən çək düşmək. Abi bana çiğ köftü verir misin zahmet değilsin? Her şeyden olsun değil mi? Her şey olsun. Aha. Tamam. Domates biraz olsun. Az önce verdiğiniz gibi. Tamam. Burada bir yetişmeyi çok azaldı. Çok azaldı. Yok. Biz de Azerbaycan'da yani böyle rahat değil. Çünkü her defa kimse yakınlaşır deyir, çekme, ne bileyim o düşür, bu düşür falan. Ama burada rahat. Hello. What the? Hello. Sorry. Hello. Hello. How are you? I am fine. 46. Paket. Paket mi yapayım yoksa şimdi? Yok paket yap. Paket açsam. Azerbaycan'a selam. Ya sopumuzu çıksın. Biz yerlere yok Taksim'e gideceğiz. Taksim'e kaydak. Taksim'de daha maraklı. Da kardeşiz diyeceğiz ya da kardeşiz. Ama bu çok bahaydı 50 TL. Sen düzdü bizim pullar az eləyir ama 50 TL yani ben gözlüydüm 15 20 TL elə bildim mənə soxmaqsın. Ama qiyməti yani buymuş. Kağızda göstərdim ki yəni bu. Ya ətraf insanlarla dolu uşaqlar belə deyir. Burada mən soruşdum bəs sizin askeri ücretiniz nə qədardı? Əvvəl 2500 TL idi, indi ağzımı çəkin. İndi hardasa 4200, 4300 TL. Yəni bu bizim buna minval edir, hardasa. Yoxsa az edir? Yox, mən bilə, yox az edir. 600-500 manat. Qızlara yaxınlaşaq. Ha? Türkcell açıq olsaydı nömrə vardı, çünki məndə şəbəkə yoxdur. Hə, bir də uşaq var, onu deyim. Əgər Türkiyəyə gələcək olacaqsınızsa, pasportunuz varsa və ya təzə vəsiqəniz varsa, siz 3 ay müddətində nömrə ala bilərsiniz. Orada megabayt olur, 20 gigabayt verilir deyəsən. Və üstündə kontr falan olur. Yəni rahat danışa bilirsiniz 3 ay ərzində. Uşaq var, yəni bu videoda da yəni çalışıb çox Dvijenya var eləmirəm. Çünki mən prosto bu videonu çəkdim ki, ağzımda heç nə yoxdur sən canım. Yox. Deməli, mən bu videonu çəkdim ki, prosto göstərəm ki, yəni İstanbulun gecə həyatı var, insanlar dəhşət çoxdur. Türklər azdır, yəni dediyim kimi, yəni daha çox xaricilərdir. Bunu xatırladım bir daha sizə. Amma yəni çox maraqlıdır. Prosta çıxıb gəzmək belə adamın özünə ləzzət eləyir. Yəni mən sizə bunu deyirəm. Nə deyirəm? Mən petto. Hə, nəysə. Kameranı görürlər, sevinirlər. Elə bilir, müsahibəzədə var, da xoşuma gələr də, yəni elə bir şey eləmir. Amma yəni bu ilk olaraqdır. Yox, bu video yaxşı bir like gəlsə, yaxşı bir rezultat göstərsə bu videomuz, uji çalışacağım davamda, yəni daha maraqlı videolar çəkim. Çünki hələ ki İstanbuldayıq, bu sizdən asılıdır. Siz nə qədər çox bizim videolara reaksiya versəz, daha çox baxışlar toplasa, mən nəinki İstanbulda lazım olsa bir Avropaya belə çıxacağım, yəni çəkəcəm bu. Yəni bu 100% sizə garanti olunur. Yəni bundan narahat olmayın.
Nəsəcə hara düşür? Gəl bir apaslı zonalara düşür. Sakit zonalara. Baxaq görəm orada atın var belimizə kişilərin yoxsa yox. Gördün nədir? Nədir? Sevsin qardaşı deyil. Həqiqət. Sən o hayır. Qardaşı payı var. Hər geçdim, mən işitmədim. Sən ön. Mən işitmədim. Gözlə bir ya. Breakfast. Bura nədir? Breakfast. Bura apaslı, bura çukurdur. Tək bir ya. Oy da. Bura nədir? Aşağı, bura var küçələrdir. Yəni məhəllədir o şey. Bilmirəm. Yəni bilmədiyimiz məhəlləyə giririk. Yəni bura var çox çox qəşəng. Oo. Çox qəşəng çəkilir. Bura var çox. Yəni həqiqətən qrafitilər superdir. Mən qrafitiləri sevirəm. Yəni fanatiyam həqiqətən qrafitilərdən. Çünki uşaq vaxtı mən də qrafitilə çəkib eləyirdim. Düzdüyünü çəkə bilmirəm, amma bacarığım var. Yəni bu 100%. Uşaq var, bu yol qutarmırdı dəhşət, aşağı düşdü nə qədər. Dedim ondansa qayıdaq taksi meydanına. Bir də onu sizə xatırladım ki, əgər bu videoda kommentlərdə kim gözəl kommentlər yazsa, yəni mənə yazın da prosta, nə eləməyimi istəyərsiniz, başa düşsən burada, İstanbulda, denən ki, Johnny, sənin duxun çatmır da bunu eləməyə, qardaşız girsin, yəni eləsin də bunu. Biz ki, məndə at qazı yoxdur da, düzdür. Gizli şeylər də yazmayın, amma normal bir şey, yəni. Eləyə biləcəyim bir şey yazın. Belə bir şey deyim sizə. Nəysə, indi gedirik. Hamı mənə baxır. Fanat? My fanat? Gör bir dən bura girə. Bəyək, bura mən çox xoşum gəldi. Çox qəşəy bir yerə oxşuyur. Burada Starbucks salan da yəni. Capı yol ver, capı. Gəlin, mama qoyayım, mama. Belə bir yerdir. Santa Cruzki'di, Anta Cruzki'di, nesi odursa. Deməli, burada muzey falandır, bilmem, muzey, illüzyos nədir. Ha, burada da nəsə var, görəyim. Biz bəyək bu tərəflərə keçmədik. Belə fantan zatdır, yəni mənzərən çək insanlar çox şey eləmək. Yox, burada elə də çox şey yoxdur, yəni. Prosta gənclər üçün deyəsən, belə bir yerdir, nəsə. Tam da tuta bilmədim, nəsə ki, buradan çıxaq, çıxaq. Burası çox sıxıcıdır. Mən belə sakit yerlərə xoşlamıram. Mən lazımdır qaynayan yer burası. Hə, qardaşım, yəni söhbət bizə nədir bax? Sən indi o qıza sataşdın da, düzdür? Mənə baxı, gözlü yumma. O qıza sataşdın, yəni bu bizdə qalış pis şeydir. Yəni normaldir baxmırlar belə şeylər. Başa düşürəm. Yəni belə bir şeylər eləmə. Ya biraz ağıllı, biraz ağıllı başlayır. Başa düşürsən, yəni sən burada nakazet eləməyək də. Sən bilirsən ki, boğu əlini atdı, belini atdı 2 dənə qarnına. Başa düşürəm. Vay belə, gözü yumur, yəni başa düşürdü, başa düşürdü, belə deyək. Davay, özü ağıllı apar, artıq əsikərik deyəmə, vuru varsın. Bildin qədər, yox, öpürəm sən, bizə yaxşı olur. Boyuna, boyuna bıraxıb. Azərbaycana salam. Yəni bilsinlər ki, coşqun burdadır da, yəni bütün oğlanlar burada Azərbaycan salam göndərtdirərəm də burada düşdüyümdə. Yəni belə. Nəysə, indi girək baxaq ki, nə var, nə yox buralarda. Yəni buralar üçün sakit yerlərdir. Çünki Taksimin dibidir bura üçün. Yəni burdan sonrası Taksim meydanı getmir deyəsən. Amma çox qəşəngdir. Bax bir də o maşını çək, onu saxlamışam orada mənim maşınım. Bir dən bura köynələr çək, orada çox düşür. Və yaxud burdan aldıq, paltar. Bir dən bura bax, çox səviyyə. Yə həqiqətən paltarın çox süperdir. Və yaxud Fərdin aldığı köynək də burdandır. Squid Game falan, Minecraft, Roblox, yəni Joker. Naruto, yəqin animeyə baxanlar bilər, Naruto. Cibici Xvosti ilə bir yerdə. Kim bilirsə, yəni Cibici Xvosti, Naruto. Yəni Naruto Cibici Xvosti-yə dönüşür. Yavaş-yavaş, məsələn 3 Xvosti, 6 Xvosti, nəysə də, yəni onunla. Gedək, gedək. Baxır üzmə gülməyim gəlir bu oğlum. Buraya gəl oğlum. Buranın geçidi 5 TL. Ne diyor aman oğlum. Vəh! Ha? Ya. İmkanı ya. Kolyeler 30 lira.
El yapımı camlı. Çok sağ ol. Telefona bak, 13 Pro Max'e. Evet, çok fakiriz biz. Var evet. Mı? YouTuber'ız yani, YouTuber'ı para iyi. Kaç takipçim var? Bende 70 bin, onda 100 ne sen? 106 bin. 106 bin, abim de 608 bin. No bro. Orkun var mı? Coşudan korkunlar dostlar. Cemile başlıkala korkuyam yar gelmeye gezerim ya. Coşuyla cüzel şartlayın dostlar. Yok, öylesine bir tane ağzımı atsana, ağzından ölür o. Sen ver de ben sen ver. Vaziyetim pisleşir. Ağzımı atabilir misin soğuk olduğunu? Ne maskesi o? Bu at maskesi. Niye at maskesi? At gibiyim de o yüzden. Abi kabuğu var, kabuğu var at. Üstü değil. Ya hala. Coşun çizgi açaktı değil. Burada kaç söyle? Tamam tamam. Burada tamam. Kaç? Tamam. Yo abi. Bende bozuk yok o yüzden. Tamam olsun olsun. O hiç olmasa buna al. Tamam ver tamam. Yapıyorum abi. Selamun aleyküm. Oldu sana. Al el verdim ben herhalde. Oldu. Ne selam verişim ben selam verdim. Allah gözde. Coşkun pulları için. 5 TL etik yok. Ya. Uşaklar dehşet yoruldum, suyun içindeyim, maska su da yani. Buradan da olsun. Neyse öpürəm hər birimizi. Eğer videonun burası da kim baktısa çok sağ olun. Özüm prosto fragment koydum, maskasını takarıq, insanlarla məzələndim. Bu videonun devamını istəyirsə bu videoya 500 min like gəlir. Qardaşız partda değişir. Tatak! Sağ olun. Oh.
Bugün bu sıkıntı olmuş bu gözler.